Hörmətli dostlar, dünyanın ən böyük mətbəx mebeli sərgisində mutfakçı mobil olaraq iştirak edirik. Əslində bu ixtisas sahəsidir və mən əminəm ki, bizim bloqumuzu baxan adamlar arasında mətbəx almaq istəyən və yaxud mətbəxi gələcək mətbəxini dəyişmək istəyən adamların sayı çox azdır. Bir də ki, bu bizim sahəmizdir. Ancaq mən bugün sizə mətbəx haqqında, mutfakçı haqqında blog çəkməyimdə əsas məqsədim odur ki, müasir mətbəx artıq sizin bildiyiniz yemək bişirmə və yaxud xanımların sevdiyi zonadan artıq çıxıbdır. Mən Living Kitchen-də, Köln-də stendlərə baxdıqca görürəm ki, müasir mətbəx heç bir şəkildə yemək bişirmək yeri deyil. Və artıq mətbəx evdə ən böyük kvadraturası ən çox olan əraziyə çevrilir. Əvvəllər bizim Xruşovka dövrlərimizdə, Stalinka dövrlərimizdə, bildiniz də Sovet İttifaqının dövrlərində mətbəxə çox balaca məsafə verirlərdi. Hətta çox zaman deyirlərdi ki, mətbəx otağını salağın balkona, mətbəxi balkona çıxarırlardı, hamının canı qutarırdı. Müasir mətbəx necədir? Müasir mətbəx tamam başqadır. Müasir mətbəxdə kvadratur olaraq böyük ərazilərə yer verir. Hətta qonaq otağı balacalaşır, əvəzində mətbəxə verilir. Niyə görə? Çünki müasir ailə, mən əminəm ki, sizdə də elədir də, ailənin görüşdüyü yer ən çox olur mətbəx. Niyə görə? Kişi evdən gəlir, yorulubdur. Qadın əgər işləyirsə, o da öz yorğunluğunu, əgər belə demək mümkünsə, mətbəxdə çıxarır və hamı cəmləşir mətbəxdə. Niyə mətbəxdə cəmləşir? Çünki cəmləşməyə başqa yeri yoxdur. Hamı yemək yemək istəyir, hamı yorulubdur, uşaqların dərslərinə baxmaq lazımdır. İnanırsınız, bu sosial statusundan asılı olmayaraq, dünyada, Azərbaycanımız da dünyanın bir parçası olaraq, dünyada bütün ailələrin həyat tərzidir. Çünki valideyn nə etməlidir? İşləyən valideyn mütləq istəyir ki, öz övladı ilə az-az görüşür və istəyir ki, övladının dərdini soruşsun da, ay bala, məktəbdə nə tərdi vəziyyət? O, onu harada görüşə bilər? Uşaq gəlir, cəmləşir öz otağında, evin xanımı işdən gəlir və o da mətbəxdə nəsə eləməlidir. Kişi də gəlir, oturur yenə mətbəxdə, yəni ailə mətbəxdə cəmləşir. Buna görə də yeni ev tikənlər, yeni dizayn işləri görənlər, mən sizə əmin edirəm ki, müasir mətbəx bu dəqiqə nəyə cəmlədir? Müasir mənzil mətbəxdən ibarətdir. İnanınız ki, bu günləri mən çox təəccübləndim. Bütün mətbəxlərdə yumşaq mebel var. Bu mənə çox təəccüblü gəlirdi də. Mənim yadıma gəlir, bizim hal-hazırda biz mutfakçı mobil olaraq fərqli formatda bir dükan açmaq istəyirik. Təxminən 400 kvadrat metr və yalnız 400 kvadrat metrlik salon və salonda yalnız olacaqdı təklif edilən məhsul mətbəx mebeli. Mətbəxə aid hər şey də texnika, amma sonuçda mətbəx. Mən görürəm ki, bu günləri əslində 400 kvadrat metr bu günlərin Bakımızda ən böyük mətbəx studiyası hesab olunacaqdı, amma inanın ki, bu da azdır. Çünki insanlar artıq evin canını, evin gücünü mətbəxdə görmək istəyir və həqiqətən də rahat ev, rahat mətbəxdən başlayır. Əgər mətbəxdə bu günlərim divan kreslo qoyulursa, əgər mətbəxdə bu günlərim TV stendlər qoyulursa, əgər mətbəxdə bu günlərim böyük masa, yemək yeri qoyulursa, deməli mənzil elə mətbəxə bərabərdir. Deməli biz də elə etməliyik ki, gələcək mətbəximiz böyük olsun. Mutfakçı olaraq biz bu istiqamətdə nə addımlar atırıq? İlk olaraq biz çalışırıq ki, salonlarımızda yüksək keyfiyyətli, ancaq münasib qiymətli mətbəxlər verək. Bu çox vacibdir də, çünki dünyada da gündən günə premiumun, luxury-nin payı azalır. Ümumiyyətlə, luxury, premium dünya bazarında hər keçən gün mebeldə əsasən də, mətbəxdə əsasən də öz payını itirir. Çox sadədir də, çünki insanlar artıq daha praktik olmaq istəyirlər, insanlar yaşamaq istəyirlər və yaşamaq üçün bahalı mətbəx deyil, səliqəli, gözəl mətbəxə ehtiyac var. Mən hər birinizə mutfakçının yeni salonumuz mükəmməl olacaqdır. Köln sərgisində sırf olaraq yeni salonumuza daha mükəmməl dizayn etmək üçün gəlmişik və əminəm ki, siz də görəcəksiniz ki, yüksək keyfiyyətli mətbəx mebelləri heç də baha olmur. Bir də ki, mətbəx evin ürəyi olduğunu hər keçən gün öz həyatınızda yaşayırsınız. Sizinlə söhbət etmək çox xoşdur. Heç bir şəkildə düşünməyin ki, mətbəx xanımların cəmləşdiyi yerdir. Mətbəx ailənin, mənzilin ürəyidir. Uğurlar, çox sağ olun.